Səms şagirdlər 5-ci sinif ingiliscə dərslindən bölmə 4-ün review dərsi exercise 1 listen and match the children to the food they like. One food is extra. Dinləyin və uşaqların sevdiyi, onların xoşladığı ərzağı uyğunlaşdırın. Bir ərzaq, qida əlavədir. 34 nömrəli səs yazısını dinləyib bu tapşırığı edəcəyik. Öncə səs yazısını dinləyək. Track 34 Shams, what's your favorite food? Hmm, I like eating vegetables and greens. My favorite food is vegetable salad. And what about you, Yahya? What's your favorite food? I love fish. It's delicious. What about you, Murad? What's your favorite food? I like rice a lot. My mother often makes it for me. Jack, do you like rice? No, I don't. I like eating sandwiches. I know it's not healthy to eat them, but I love them. Dear class. Leila, I think you like eating dolma. Yes, you are right. I like dolma a lot. I can eat it every day. Səs yazsını dinlədikdən sonra cavablarımızı verə bilərik. Səs yazsından məlum olur ki, Shams tərəvəz salatı xoşlayır. Vegetable salad. Yahyanın yeməyi, Yahyanın sevdiyi yemək fish, balıqdır. Muradın sevdiyi yemək düyüdür. Rice. Jackin sevdiyi yemək sandviçdir. Leylanın sevdiyi yemək dolmadır. Burada roll, dürüm əlavədir. Exercise 2. Put the words in the correct order. Sözləri düzgün ardıcıllıqla yerləşdirin, yəni cümlə qurun. Burada sual cümləsidir. 1. Are there any strawberries in the bowl? Kasada çiyələklər var? 2. There is Some fish on the plate. Qabda, boş qabda bir az balıq var. Three, there are not any oranges on the tray. Patnozda, qabda portağal yoxdur. Portağallar yoxdur. For, sual cümləsidir burada. Are there any greens in the bowl? Dürümün içində göyərti var. Five, there is some cheese in the basket. Səbətdə biraz pendir var. Bu şəkildə tamamlayırıq. Exercise 3 read the conversation, choose the correct option. Konversasiyanı oxuyun və düzgün variantı seçin. A, hey, I would like to make some salad. What do you think? Mən salat hazırlamaq istəyirəm. Necə düşünürsən? Sounds good. Yaxşı səslənir. Gözəl fikirdir. Okay, well, we need some meat. Is there any meat at home? Tamam, yaxşı, bizim ət ehtiyacımız var. Evdə ət var? Burada birinci də sam, sualda any istifadə edirik. I am afraid not. We don't have any. But I can buy some. Qorxaram ki, yoxdur. Ancaq qorxuram ki, xeyr, bizim yəni ətimiz yoxdur. Ancaq ala bilərəm. Burada birinci də any, ikincincə some istifadə edəcək. I need and we need some tomatoes. Gözəl. Bizim pomidor da ehtiyacımız var. Look, bak there are some tomatoes on the plate. Boş qabda pomidorlar var. Good. Are there any greens? Yaxşı. Orada göyərti var. Burada any istifadə edəcək. Yes, there are. Var and i would like some olive oil və mən biraz zeytun yağı istəyirəm. Bu şəkildə tamamlayırıq. Exercise 4. Choose the correct option. Düzgün variantı seçin. 1. There is there isn't much coffee at home. Kofe sayla bilməyəndir, ona görə much istifadə olunur. Evdə kofe yoxdur. 2. How many rolls do you eat everyday? Hər gün sən nə qədər dürüm yeyirsən? Məni olacaq. 3. There aren't a lot of people in the street. Küçədə çoxlu insan yoxdur. Burada əvvəlcədən demişdik, sualda a lot of istifadə olunmur. Təsdiq cümlələrdə daha çox istifadə olunur. Burada ancaq istifadə olunub there aren't a lot of people olacaq. 4. He can't eat much sugar. O çox şəkər yeyə bilməz. Maçı olacaq. 5 There is a lot of cheese on the plate. Boş qabda çoxlu pendir var. 6 How many tomatoes are there on the this pizza? Bu pizzada nə qədər pomidor var? Burada da min istifadə edəcəyik. Exercise 5 Read the conversation put the sentence in the right order. Konversasiyanı oxuyun və cümlələri düzgün sırayla yerləşdirin. Öncə tərcümə edək, sonra daha asan da olacaq yerləşdirmək. The boat sandwich, would you like to have one? Sandviç necə? İstəyirsən bir dənə? Okay, one sandwich please. Tamam, bir sandviç zəhmət olmasa. Hmm, can I have a roll please? Mən dürüm ala bilərəm, zəhmət olmasa. I am afraid we don't have any roll. Qorxuram ki, yox, bizim dürüm yoxdur. Ömər, what would you like to eat? Ömər Yemək istəyirsə. Nə yemək istərdim və ya. Buradan aydın olur ki, öncə Ömərdən soruşur, i olacaq. Ömər cavabında dürüm istəyir, c. Ancaq dürüm olmadığını deyir ona, d. Sonra sandviç bayəsinə soruşur, yəni sandviç istəyirsən, bir dənə verim və sonda bir sandviç almağı xahiş edir, b olacaq. Bu şəkildə tamamlayacaq. RX 6 read the recipe for a lemon cake. Complete the sentence with the verbs in the box. Limon tortunun keksinin reseptini oxuyun. Cümləni qutudakı feillərlə tamamlayın. Burada add 2 dəfə istifadə edə bilərik, yəni the eggs and sugar together in a bowl. Yumurta və şəkəri kasada birlikdə nə edə bilərik? qarışdıra bilərik, yəni çırpa bilərik, bit olacaq. Yogurt and water add olacaq, qatıq və yağ əlavə etmək. Wash one lemon and peel it. Bir limona yu və rəndələ. The peel of lemon and put into the bowl. Yəni kasaya Bir limonu rəndələdikdən sonra kasaya qoy, burada grate olacaq. Qabığını soy və burada rəndələ olacaq. Some vanilla and flour add olacaq burada da. Vanil və un əlavə et. Add burada bake it for 15 minutes. 15 dəqiqə bişir. Ən sonda da it the lemon cake and say yummy. Limon tortun keksini ye və yummy de. Bu şəkildə tamamlayacaq. 4-cü bölmənin review dərsi bu qədər. Digər dərsdə görüşəndəyik. Sağ olun.